de adımızı kişi koymuşuz. Ha? Stul de stul böyle aksını bir defeli. Giresiz o stulların içine. Yere giresiz yere. Ben sürün de da cemaate böyle zulüm elime olmaz. Allah götürmür ya onu. Ne verdi bu bunlar bizi? İlhamın üstüne kalkmak için kurtardı. Başka yolu yoktu. Bizim ilhamın stulunda gözümüz yok diye. Ay İlham Aliyev, senin stulunda bu vicdansızların gözü var. Başa düştün, bu memurların gözü var. O senin stulunda. Bu memurlar bizi prezidentin üstüne kaldırmak istəyir. Bizim prezidentin stolunda gözümüz yoxdur. Ay İlham Əliyev, sənin yerində bu vicdansız memurların gözü var. Bu sözleri Bakının Kubinka ərazisində evinin söküldüyünü və pulunun ödənilmədiyini iddia edən Kubinka sakini Sevinç Rəhmanova bildirib. O əlavə edib ki, cənab prezident, memurlar xalqa zülm edir. Dəmir yumruğunuzu bu vicdansız memurlar üçün də qaldırın. Mənə avtomat versələr bu məmurların hamısını gülləliyərəm deyə vətəndaş etirazını bildirib. Rəhmanov Sevinç Əlibala qızı. O deyir ki, Rafaella, deyir ki, güya biz bundan fantastik qiymət istəyirik evlərimiz üçün. Fantastik qiyməti istəyən sənsən rüşvəti verən məmurlara. Bir məmurlardır səndən alan. Hansı ki razılıq veriblər ha, icra qarışıb buna. O deyir fantastik qiymət, biz heç nə, biz milyon istəmirik səndən. Mən heç nə, milyon istəmirəm, yarım milyon istəmirəm. Evimə nə üçün onu istəyirəm? Mən evimə hələ belə oşam oturum, şey eləməmişəm. Evi əməlli başda ev düzəltmişəm. Yoxdan var eləmişəm, başa düşürsünüz? Bundan deyir mən nə bilim, ay qurban olsun. Bu istəyir icra hakimiyyəti, bir də mənə dedi ki, 1500-dən verək götürün gedin də. Sənin başın üçün hələ. Bura 7 dövrəyə dolur, 78 dövr. Uşa 1.70 deyə dolur. Sovetski cəmatı dövrəyə biz. Bizim başımıza oyun açdınız. Pis günə qoyduk, parkda yatırıq. Sovetski cəmatı parklarda yatırlar. Ölündə adımızı kişi qoymuşuz. Stul da stul belə aksın bir dəfəri. Girəsiz o stulların içinə, yerə girəsiz yerə. Bəs süründə da cemaate belə zülüm eləmək olmaz. Allah götürmür ya onu. Quran haqqı götürməyəcək Allah. Bir dəfə bir dənə zəlzələ olacaq, ya nəsə olacaq burada. Belə olmaz. Ay millət, bizi qalxızmaq istəyir də ilhamın üstünə verir. Nə verir bunlar bizi? İlhamın üstünə qalxızmaq istəyir. Qurtardı. Başqa yolu yoxdur. Bizim ilhamın stolunda gözümüz yox deyə. Ay İlham Əliyev, sənin stolunda bu vicdansızların gözü var. Başa düşdün, bu məmurların gözü var. O sənin stolunda. Bizim yoxdur, biz sənin yanındayıq. O qız qalxızın əlivi, uşaqlar hamısı getdi sənə görə. Sənə görə yox, vətənlərinə görə getdi vuruşlara. Ölən öldü, qazi olan oldu. Sən o dəmir yumruğu bu vicdansızlar üçün vur gilə stola ki, basın hamvuz bayrağı. Siz gəlmişsiniz burada məni talamağa, vətəni talamağa, bizi... Mən baş çıxarda bilmirəm de, mənim avtomat versələr mənə. Quran aldısın, məmurların hamısını gülləliyərəm. Quran aldısın, deyirəm, bərəkədən keçərəm, ölmək-ölməkdi, xırıldamaq nədir idi. Gülləliyərəm ev məmurların hamısını. Bir dənə pencere açırdım evimdə. İcradanım qalmışdı, qalmamışdı, hamısı tökülmüşdü. Hamısında rojası, hələ bir ki, kirpi çap rojası. Hələ bir hamısı erməni sifətlər, erməni gəlib girmişdi, pencere açam özü küçəyi. Pencere açdığım yerdə icrada adam qalmamışdı. Evimin damını üstü istedim tikməyə. İcranın nümayəndəsi 15 min pul istedi mənim oğlumdan. Hardan verim? Atolun evindən gətirmişsən. Ay coşka. Hansı rayondan gətirmişsən. Biz elə bildik ki bu Elşad Bakılıdır. Akkasya bir tərəfi yerazdır. Gör nə günə qalmışıq ki yerazlar bizə Bakıda gəlib zülüm eləyirlər. Başa düşdünüz ki biz bunları vətənimizə bıraxdıq bu yerazları. İndi gəlib Bakılıları vabcə işə götürmürlər. Mən bilirəm ki Azərsunda zatda var. Bakılı işdən kimi Bakılıların daşı düşür başımıza. Amma burada Azərbaycan xalqına zülüm eləyirlər. Bakıda tək Azərbaycanlılar deyil, Bakılılar deyil, rayonlar da yaşayır. Onlara da zülüm eləyirsiniz. Allah sizin bəlovuz, torpaqla doldursun gözlərini bunların Allah qalar.